Masallı rayonunda Kənd Təsərrüfatı Nazirliyinin Aqrar İnnovasiya Mərkəzinin təşkilatçılığı və Sahibkarlığın İnkişafı Fondunun İstehlak Mallarının Ekspertizası Mərkəzinin və Sahibkarlar Konfederasiyasının tərəfdaşlığı ilə Aqrar Biznes Festivalı keçirilib. Masallı Asan Xidmət Mərkəzində keçirilən festivalda fermerləri maraqlandıran müxtəlif kənd təsərrüfatı təyinatlı texnika və məhsullar nümayiş olunub. Müxtəlif qurumların mütəxəssisləri dövlət və özəl sektorun əməkdaşlığı çərçivəsində fermerlər və sahibkarlara göstərilən dəstək barədə məlumat veriblər. Festivalda çıxış edən Masallı rayon icra hakimiyyətinin başçısı Araz Əhmədov fermerlərin maarifləndirilməsi istiqamətində rayonda keçirilən bu cür tədbirlərin əhəmiyyəti və aqrar sahəyə öz töhfəsini verəcəyini vurğulayıb. Aqrar İnnovasiya Mərkəzinin direktoru Anar Cəfərov fermerlərin aqrar innovasiyalara və maliyyə mənbələrinə çıxışını əl çatan edən bu festivallarda əməkdaşlıq imkanlarının geniş olduğunu vurğulayıb. Bugündən etibarən biz 11 iqtisadi rayon üzrə aqrar biznes festivalları təşkil edirik və qeyd etmək istəyirəm ki, artıq bu il 3-cü aqrar biznes festivalıdır. Qeyd etmək istəyirəm ki, bizim bu festival çərçivəsində ətraf 6 rayondan 1000-dən artıq fermer iştirak edib. Bu da Azərbaycan Qadın Sahibkarlar Assosiasiyası, həmçinin kənd qadın assosiasiyaları da yaxından iştirak edirlər və burada bölgələrdə yerləşən qadın resurs mərkəzləri olan xanımlar öz məhsullarını burada realizə edə bilirlər. Sərgi bölməsində kənd təsərrüfatı təyinatlı texnikalar, müasir suvarma texnologiyaları, bitki mühafizəsi vasitələri, müxtəlif bitki və tərəvəz toxumları nümayiş olunub. Festival çərçivəsində keçirilən növbəti kredit yarmarkasında fermerlərə güzəşli kreditlərin verilməsi ilə bağlı məlumat verilib. Fermerlərin aqrar təyinatlı kreditlərin verilmə şərtləri, müxtəlif kredit məhsulları və digər məsələlərlə bağlı sualları cavablandırılıb. Festivalda kənd təsərrüfatı məhsullarının tədarükü və təchizatı ilə məşğul olan şirkətlər tərəfindən müxtəlif məhsullar satışa çıxarılıb. Festival çərçivəsində Aqrar Xidmətlər Agentliyi yanında Aqrar Təlim Mərkəzi, Aqrar Sığorta Fondu və özəl şirkət tərəfindən fermerlərə təlimlər keçirilib.